Emin Abbasovun rejissoru olduğu Çinar Kölgəsi çox seriyalı bədii televiziya filminin son səhnəsi çəkilir. Filmin daxilində süjetdə triller ruhiyyəsi var. Eyni zamanda müəyyən xoş yumor səhnələri var, amma ümumən ailə dramıdır. Filmimiz ARB kanalında yayımlanacaq. Qiymətləndirici qüvvəmiz tamaşaçılardır. Ümidvaram ki, tamaşaçıların xoşuna gələcək. Tamamilə fərqli bir filmdir. Süjet xətti, rejissor baxışı, aktyor oyunu, hamısı fərqlidir burada. Adım kimi şirin bir obrazdır. Çox sevdim mən bu obrazı. Çinar Kölgəsi serialının ssenarisini oxuyandan sonra fikirləşdim ki, həqiqətən süjeti olan bir işdir. Mövzu yüksək insani keyfiyyətlərdən bəhs edir. Deyərdim ki, Cəfərlə Türkayın arasında böyük bir fərq var, amma nə xoş ki, o fərqlər yaxşı anlamdadır. Nərgiz çox güclü qadındır, başına gələn çətinliklərdən dəstəksiz tək xilas olmağa çalışır. Ailəlicə rahatlıqla oturub izləyə biləcəkləri bir iş olacaq.